Şayet ondan ibarət ki, baba kanal budur, bunun içinde yaşayırıq da, bu asfaltdır, o 1 il 4 vurduk kadar asfalt böyle oxulanır, belə oxulanır. Belə asfalt olmur axı, bu prezident ayırdı, bunlar niye bunlar belə jiyirlər, bu milleti niye belə avladırlar, baba bunun içinde yaşayırıq, baxın, bax bunun içinde yaşayırıq, görürsünüz, bax bunun içinde yaşayırıq. Ucar rayon sakini Elnur Orucov yaşadıkları küçənin bərbat vəziyyətdə olmasından şikayet edir. İllərdir yaşadıkları küçədə asfalt və kanalizasiyanın olmamasını bildirən şikayetçi Ucar rayon icra hakimiyyətinin rayona ayrılan pulları mənimsədiyini iddia edir. Sabitdən vurulma asfaltdır. Amma bu küçəyə prezident o qədər Ucara pul ayırıb ki, prosto hamısını basıb yiyiblər pulu. İndi bu videonu çekip bir dənə ümidimiz bu videoya qalıb. Çünki icraya 100 dəfə şikayet eləmiş, hamımızı şikayet eləmiş ki, deyir gedin kim edirsiniz edin, bizim büdcədə pul yoxdur. Deyir prezident deyir ki, Ucara bu qədər pul ayıracağım. Deyir, deyilir amma ayrılmır. Birbaşa bu, elə belə heç kimlə qormur da, Ucarda icra başçı heç kimlə qormur, deyir ayrılmır. Ancaq 3 dənə yol kağıcın arxasına düşüb, cəmat yeriyən yeri yol kağıcı çəkir bu icra hakimiyyəti. Başqa heç nə. Özünə firma tektirir. Ayrılan pullarından özünə firma tektirir. Deyin ha, bu formada yaşayırıq. Yaşadığımız formada bu. Belə küçə olmur axı, bu küçə deyil bu. Bu millet sağlam, millet xəstəliyin içərisində, cəmat çölə uşaq çıxarda bilmir ki, kanala düşəcək. Bu nədir? Bu formada adam yaşayır, bu formada vallahi adam yaşamır. Bu formada adam yaşamır. Bunu icra hikməti, cəmatı qoyub qoyun yerinə, baxmır, Ucara baxmır, küsükündə durur. O budur, görürsünüz. Bu Ucar budur, bu formada durur, bu formada. Baba, hələ bu küçü asfalt görmüyüb, asfalt nədi bilmir bu küçü. Zaman elə asfaltda yerimiyib hələ burada. Bak ki, Ucarda asfalt yoxdur, Ucarda asfalt yoxdur. Püskündədir. Baba, kanaldır, baba, kanal. Bu kanalda baba, burada nətər təmizlik sağlamlıq olsun. Koronavirus deyə düşüblər ortaya. Baya, yaxşı, bu nədir, bu belə bir vəziyyətli insan yaşamır axı, valla yaşamır. Xəstəlikdir da elə bu özü. Gəlsin burada yaşayanların hamısını yoxa çıxar, valla xəstədir axı. Hamı, burada sağlam adam yoxdur, burada hamı xəstədir. Cəmaat niyə belə eləyirlər? Niyə milləti qoymurlar rahat yaşasın? Pul ayırırlar. Bu pulu prezident ayıranda ayırır ki, millətin yaxşı yaşamağı üçün sərf edin. Ayırmır ki, gedəcəyə ferma tikdir, pendir zavoda sözü var. Ferma tikdir, pendir satır.